Salam, Anamın yeməkləri kanalının əziz izləyiciləri. Bu dəfə yeni bir video ilə yenə qayınanam və mən sizi qarşınızdayam. Bu dəfəki videomuzda hər kəsin ən sevimli yeməklərindən biri olan xəngəlin hazırlanma qaydasını sizinlə bölüşmüşük. Qarınbaqaya yağmasını fürsət bilib elə təzə sizlər üçün xəngəlin hazırlanma qaydasını bölüşdük. Əziz izləyicilərimiz, dəyərliz izləyicilərimiz. Əgər ki kanalımızda yenisiniz sizə, kanalımıza abunə olmağı, like atmağı, şərhlər bölməsində isə öz şərhinizi qeyd etməyi unutmayın. Sizin şərhlərinizin hər biri xüsusi diqqətlə oxunur və nəzərə alınır. Hansı yeməyi, nə cür hazırlanmağını öyrənmək istəyirsinizsə, bizim sizlər üçün hazırlamağımızı istəyirsinizsə, özünüz orada qeyd edin. Xan gəlinizə də keçəndə görünüşünə söz ola bilməz. İndi inşallah hazırlanma qaydasını da sizlərlə bölüşəndə görəcəksiniz ki, necə gözəl hazırlanıb, necə gözəl sizlər üçün təqdim olunubdur. Uşaqlar isə çöldə qarın keyfi çıxarddılar. Hələsi bir tərəfdə özünü qarın üstünə atıbdı. Qarın yağmaq uşaqları həddindən artıq çox sevindirdi. Hələ onların xəbərləri yoxdur ki, nənələri onlar üçün mətbəxdə gözəl xəngəl bişirir. Bu soyuq qardan içəri keçəndə isti xəngəl yeyəcəklər. Qarın yağmağı ilə böyükdən kiçiyə hər birimizi olduqca sevindirdi. Qış olar, qar olmuyor. İnsan sanki onda nədənsə yarımçıq qalmış kimi hiss edir. Hələ ki də uşaqlar qar adam düzəldirlər, qar topu oynayırlar sevincilərinə həddi hudu yolu yoxdur. Bu da bax belə nənəsinin 4 dənə gözəl nəvəzi. İndi isə keçək əsas məsələmizə. Yeməyimizi necə hazırlayırıq, onu göstərək. İlk öncə ətimizi alırıq qazanımıza. Biz burada xəngədin qarasını hazırlamaq üçün ilk öncə əti alanda qazana, onun içərinə Bir baş soğanı xırda-xırda doğrayırıq. Çünki biz soğan çayı ilə ət hi ayrı-ayrı hazırlayacağıq. Bu soğan ət üçün idi. Bir də raz soğan xırda-xırda doğradıq, əlavə etdik ətin üzərinə. Yarım stəkan da su əlavə edirik. 2 xörək qaşığı isə kərə yağı əlavə etdik və qoyduq ki, ətimiz orada pişsin, sonra isə qovrulsun soğanlarımıza gəldik desə. Soğanlarımızı ay para formasında doğrayırıq. Bax bu qaydayla bütün soğanlar doğranacaq. Artıq soğanlarımızı doğradıq. Yağımızı da əlavə edəcək. Qoyacağıq ki, soğanımız da bir kənarda qovrulsun. Biz xəngəl hazırlayanda əti ayrı qovruluruq, soğan isə ayrı qovruluruq. Belə insanlar var ki, yəni bu ikisini bir yerdə qovurmağı tərcəh edirlər. Biz amma ayrı-ayrı qovuranda yaxşı olduğuna inanırıq. Ona görə də sizlərə bu cür təqdim etdik. Belə ki soğanımızı qoyacağıq ki qovrulsun. Artıq göründüyü kimi soğanlarımız qovrulub, qızılı sarı rənglərini alır. İndi isə yeməyimizi dadlandırmaq üçün tuz, istiot və sarı kök əlavə edəcəyik. İstiotumuz əlavə olundu. İndi isə sarı kök əlavə edirik sar kökün həm gözəl qoxusu, həm də ki soğançaya verdiyi gözəl bir rəngi olur. Ona görə istifadə etmək məsləhətdir. Bax belə. Çox gözəl. Ətimizə də sar kök əlavə edirik. İndi qayda ilə duzu, iyot, dətimizdə zövqə görə əlavə etdik. Qarpil artıq soğançamız hazırdır. Ağzını örttük. Deyirdim ki, ətimiz də hazırdır artıq. Ətimizin də qapağını bağladıq. Qoyduq bunlar bir kənara. Bizim qaramız hazırdır. Ketə indi isə əsas məsələ xəmirin yoğurulmasıdır. İndi unumuzu ələ keçiyöncədən qabımıza almışıq. İçərinə 3 ədəd yumurtanı əlavə edirik. Tuzumuzu əlavə etdik. disə pastiyır mama, həmli yoğurmağa. Xəmirimiz bəlkə xəmir olmalıdır. Suyu əlavə edir. Bildiyimiz qaydayla həmlimizi yoğururuq. Maman hər yeməy kimi inanın ki, xəngəl də çox dadlıdır. Söyqabı olan kimi tez deyirik, mama dur, bizə bir xəngəl hazırla, əllərindən xəngəlləyək. Qah olsun bizi qırmır. Hər zamanki kimi gözəl xəngəllərini hazırlayır. Hop ah belə, xəmirimiz yoruldu. Bərdə qeyd elədiyim kimi, xəmir biraz bərk xəmir olmalıdır. Bax belə hazırdır. Bir az zəni çay əsmalı ilə örtək. Bax belə hazırdır bizim mərdanəmiz, oxluğumuz xəmirimizi qəşəng-qəşəng kündəliyəcəyik. Sonra isə yavaş-yavaş yaymaq mərhələsinə keçəcəyik. Altını biraz unlayırıq xəmirimizi. Mama göstərdiyi qaydayla amillə kündələnmək üçün kəsilir. Hop ah, beyn. disə gündəmimizin birini götürdük. Yaymaq mərhələsinə keçirik. belə göründüyü qaydayla xəmirimiz açılır. Artıq deyərdim ki, xəmir hazırdır. Namnazik yayıldı. İndi isə xəmiri buc üzüy fırladır. Yəqin ki, bu daha da nazilib açılması üçündir. Nisə bax xəmirləri buc bir sərmişi yayıldıqca, sərmişi yayıldıqca sərmişik. Bunlar da sərdik ki, xəmir qurusun, daha yaxşı hazırlananda, daha yaxşı olsun deyə bir-birinə yapışmasında suyun içərisinə. Onun üçün onları qurutmuşuq. İndi isə qəninganın sumus kasın üzərindədir. İçərinə tuz əlavə edəcək. Bu əlavə eddikdə bizə gətirdığımız xəmiri kəsmək üçün bu taxtamızın üzərinə un səpdik. Xəmirimizdə üzərində xəmirimizin üzərinə un səpdik. Və bu qayda ilə mama göstərdiyi kimi xəmiri bucür oxloyun üzərinə fırladırıq. Sonra isə bıçaq vasitəsilə baba göstərdiyi qayda ilə kəsirik. Vah belə. Sonra isə bu cür düzbucaq formasında onları kəsirik qoq belə. Artıq bax bu hissədə biraz cəld olmaq lazımdır. Tez-tez kəsib, suyatmaq lazımdır ki, bir-birinə həm yapışmasın, həm də hər biri eyni ardıcılıqda bişsin də, biri bişmiş, biri bişməmiş qalmasın deyə bu hissədə biz köməkli tez-tez xəmirləri atırıq suyun içərinə. Xəmirlər də qaynayacaq və suyun üzərində qalxanda artıq biləcəyik ki, xəmirlərimiz hazırdır. yarpaq yarpaq. Bir saat bir-birinə yapışmasın deyə. göründü ki artıq atdığımız xəmlər bişibdi. Xəmir göründüyü kimi bax eyni mən dediyim qayda ilə üstün üz üstəsinə -sün, yığılıbdı. Ona görə hazırdır. Xəngəlimiz, onu qəşəngcə düzürük. İndi isə biz bunu sərviz üçün hazırlayaq. Aziz izləyicilərimiz, izlədiyinizə görə çox sağ olun. İnşallah bəyənərsiz. Yorumlar bölməsində öz yorumunuzu qeyd eləyəsiniz. Allah hər kəsin evini ruzuli bərəkətli eləsin. Köş haqqınızı halal eləyin. Gözəl izləyicilərimiz. Allah hər kəsin evini ruzuli, bərəkətli süfrəsini açıq etsin. İzlədiyinizə görə çox sağ olun. Yeni bir videolarla hər zaman sizin qarşınızda biz olacağıq.